münasibətlə təbcidir. Mən Azərbaycan gənclər üçün kariyerlə inkişaf mərkəzinin bölümüsü olaraq gənc Azərbaycan sakinləri arasında bir soru edirdim. Görün, onlar yeni ili necə qarşıladı və onlar yeni ilə gözləntiləri nələrdir? Azərbaycan sakinləri arasında soruq keçirdik. Yeni il necə qarşıladınız və gözləntiləriniz nədir? Yeni ildə çox yaxşı qarşıladıq. Allah Azərbaycan xalqını həmişə belə günlər xoşbaxt edəsin. Çox sağ olun. Bizim arzumuz odur ki, indən sonra Qarabağ torpağında da belə günlər keçirdik. Allah sizə sağ olsun. Sağ olun. İnşallah torpaqlarınızı. Ailəmizi təbrik edirik. Biz soru keçirdik sakinlər arasındakı. Yeni ildə necə qarşıladınız və yenidə gözləntiləriniz nələrdir? Çox təşəkkür edirik. Gözləntilərimiz yaxşı olur inşallah. Ən böyük arzunuz nədir bu yeni ildə? Şey, həyata keçməsini istəyərdiniz. Çox sağ olun. Biz Azərbaycan gənclər olaraq sakinlər arasında soru keçirdik ki, yeni ildə necə qarşıladınız və yeni ildə ən böyük arzunuz nələrdir? Ən böyük arzımız da sağlamdı, xoşdur. Ən böyük arzı budur. Qışın günü də istəyəm. Bilin, saçın tapdırır, insan tapdırır ki, zamanlardır. Azərbaycan gənclər olaraq sakinlər arasında soruq keçirdik. Soruşduq ki, onlar yeni ili necə qarşıladı və gözləntiləri nələrdir. Gələn sorularda görüşmək ümidi ilə sağ olun.